Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi tərəfindən işğaldan azad olunan ərazilərdə məskunlaşan ailələr və uşaqlarla psixososial işin təşkili layihəsi həyata keçirilib. Əsas məqsədimiz ondan ibarət idi ki, uşaqlarla ayrıca görüş idi, onların problemləri, onların hansısa müəyyən narahatçılıqları barəsində öyrənmək və valideynlərlə ümumi söhbət yaş xüsusiyyətlərinə aid olan uyğunlaşma, hansı problemlər onlardan rastlaşa bilərlər, o barədə söhbət idi. Əvvəllər biz xırdalanda uşaqları məktəbə aparanda olurdu da çətinliklər olurdu, durğuzdurmaq falan, uşaq məktəbə getmək. Amma şükür burada, bilmirəm, abı havadandır, təbiətin gözəlliyindəndir. Uşaq özü bizdir, bizdən qabaq durur. Düzdür, uşaqlar belə deyək də, bir yerdən başqa yerə köçəndə bir müddət özlərinə gələ bilmirlər, adaptasiya oluna bilmirlər. Amma şəxsən mənim övladlarımda bu problem olmadı. Uşaqlar ki, səhər tezdən məktəbin təşkil elədiyi avtobusla ki, gəlirlər, Laçını yedi qat o yolunu ki, gedirlər. Yam yaşıl, elə gözəl görsən, onlara çox maraqlı gəlir. Hər yer çiçəkləyib, yaşıllanıb, bunlar üçün çox gözəl mənzərə var. Əvvəlki məktəbimizdə çox dostum yox idi, amma bura gələndə hamı mənim dostum oldu. Burada 9 aydır yaşayırıq, amma bura elə bil ki, yəni ömürlükdür burada yaşayıram. 11 ildir elə bil burada yaşayıram mən. Burada dost edildi, kiçik bir yerdir, hamını tanıyırıq, amma Bakıda isə heç kəsi tanımırıq, qohumlarımız hətta bura gəlir. Mən əvvəl Ağcabəddə yaşamışam, ora ara ərazi idi, lakin bura dağlıq ərazidir. Bu səbəbdən bura mənim xoşuma daha çox gəlir, həm də ki, buranın mənzərəsi qəşəkdir. Qeyd edək ki, layihə Füzuli, Zəngilan və Laçın rayonlarını əhatə edib.